Biz beynəlxalq təşkilatlar və Amerikalı dostlarımızla birlikdə əhalinin təxliyə oluna biləcəyi təhlükəsiz ərazilər müəyyənləşdiririk. Biz bunu şimalda etmişik və hər yerdə edəcəyik. Çünki biz əhaliyə zərər vermək istəmirik və bundan qaçmağa çalışırıq. Niyyətimiz yalnız Həmasa ziyan vurmaqdır. Netanyahu bu sözləri Birləşmiş Ştatların vitse-prezidenti Kamala Harris'in Dubai'da iqlim dəyişiklikləri konferans çərçivəsində mətbuat konferansında verdiği bəyanata cavab olaraq bildirib. Harris, İsrailin özünü müdafiə hüququnu dəstəkləsə də, Qəzzada həddən artıq günahsız insanın öldüyünü qeyd edib və İsraili mülki əhalini qorumaq üçün tədbir görməyə çağırıb. Birləşmiş Ştatların müdafiə naziri Lloyd Austin də mülki əhalinin təhlükəsizliyinin vacib olduğunu vurğulayıb. You see, in this kind of a fight, the center of gravity is the civilian population. Bu cür döyüşlərdə qravitasiya mərkəzi mülki əhalidir. Onları düşmənin qollarına atanda taktiki qələbəni strateji məğlubiyyətlə əvəzləmiş olursan. Buna görə də mən dəfələrlə İsrail liderlərinə bildirmişəm ki, Qəzzada Fələstinli mülki şəxslərin qorunması həm mənəvi məsuliyyət, həm də strateji vəzifədir. Qəzzanın səhiyyə mənbələrindən verilən məlumata görə atəşkəs pozulandan sonra anklavda 193 fələstinli həlak olub. Bugün səhər saatlarından başlayaraq Qəzzada partlayış səsləri eşidilir. İsrail əsgərlərinin Rəfah şəhərindəki evlərdən birində keçirdiyi reyd zamanı 7 nəfər həlak olub, bir neçə nəfər yaralanıb. İsrail hərbiçiləri atəşkəs pozulduqdan sonra 400-dən çox hədəfin vurulduğunu bildirirlər. Zümrüd Hüseynova, İlkin Əli, ASTV Xəbər.